Gələn dəfə hovuza dəmir pul atanda onun kimin əlinə, daha doğrusu ağzına keçəcəyi barədə düşünün. Bu tısbağanın su qatında qəribə şəkildə süzməsi şübhələr doğurandan sonra baytarlar onu uzidən keçirmək qərarına gəliblər. Nəticədə dəniz canlısının qarnında dəmir pul kütləsi aşkar olunub. Bu ağır yükə görə tısbağa üzməkdə çətinlik çəkib. Pullar həmçinin onun çanağının alt layını zədələyib. ก็ไม่ได้เรียนมาดังที่เห็นที่ในท่านอาจารย์กิวารีได้ให้ 25 yaşlı tısbağa 915 dəmir pul udub. Onların çıxarılmasına 7 saat vaxt sərf edilib. Taylandlılar inanır ki, tısbağalara pul atmaq xoşbəxtlik gətirir. Baş cərrah deyir ki, tısbağanın nədən əziyyət çəkdiyini öyrənəndə məyus olub. Hazırda isə tibbi müəssisədə qalan tısbağa əməliyyatdan sonra sağalmaqdadır. Thank you.